Artıq hakimin də start səsləndirilir. Hər iki komandalara uğurlar arzulayırıq. Sağsına ötürmə gəldi. Omran Müsənnə bir rəqibini keçir. Omranın zərbəsi İzzət Qaydan. Top zərbə. Qeyri-dəqiq qalınlar Zahirdən. İntiqam. İntiqamın zərbəsi İzzət. Əff edir. Eyüp Əfəndiyev və İzzətdən gözəl refleks. Emil Orucov öz nahil oynadı. Sədi və İzzət. Üçüncü tamamilə bağlamışdı. Sədi. Eyüp Əfəndiyev. Eyüp'un zərbəsi öz komanda yolaşı blok koydu. Daha bir zərbə və İzzət. 5 Enar. Bu olaraq Bənövşəyli formada Repro Unity komandası intiqamla oynadı. Vaxtı qapıya qüvvətli zərbə yaxın künc bağlı idi artıq İzzət tərəfindən. Eyüp Əfəndiyev zərbə qüvvətli təhlükəli lakin qeyri-dəqiqdir. Zahir oynadı. Zahir flandı. Baxır boşluq axtarışında zərbə mövqeyi axtardı. İndi zərbə indirdi. Zəif zərbədə olsa təhlükəli olur. Bilal. Bilal'ın zərbəsi. Ramil. Kimi Ramil edə bilmədi topu. Əfəndiyev. Anidən boşluqda onu yaxşı görürlər amma. İntiqam. Taban ötürməsi. Omran Müsənnə. Omran 2 nəfər atəsindən çıxır və İzzət. Eyüp. Çıxa bilmədi 2 nəfərin atəsindən. İntiqam. Əfəndiyev də bir-birdən yaxşı başa düşürlər. Eyüp Əfəndiyev. Sədi. Sədiqəsiz ötürməli bir qədər. İzzət topu tutur. Enar. Girdilər topu. İntiqam. Zərbə indirir. Qapıdan yan kəsdi. Rami. Və son anda boş qapıdan çıxardırlar topu. Emil Orucov. Orucov ötürmə edir. Emil. Birdən Zahiri fikirləşmişdir. Bilal və Ramin reaksiya. Özəl alınır. İzzət. İzzət də qüvvətli zərbə Ramin dəf edir. Omran. Solzuna Əfəndiyev. Ceyhun istiqamətini ötürmə yaxşı idi, amma zərbə qeyri-dəqiqdir. Emil. İsmail ötürmə Ələskər. Ələskər zərbə dirəkdən meydanı tərk edir. Ötürməsi qarşılandı Əksu məmləsi. Xalid. Salon zərbəsi və korner. İntiqam. Daha bir qol axtarışında deyəsən Repro Unity. Ələskər. İntiqamın zərbəsi qapının üzərindən keçir. Sol və İntiqam. Sürüşmə kəndini təmiz və düzgün şəkildə. Emil Orucov. Orucov! Və savaşçılar vasıta. Emil Orucov. Eyüp. Omran. Paralel ötürmə sağsına. Emil Orucov. Yaqal ötürmə gəldi. İntiqam və gol! Enar. Top ikisi var. Emil Orucov. Orucov qapısını da keçdi. Zərbə və gol! Emil Orucov duble imza atır. Və beləliklə final səsləndirir. Repro Unity komandası 3 fresa
hesabı ilə qalib gələrək növbəti 3 xallar aktivlərini yazdıraraq artıq qrupda 6-cı xallar aktivlərini yazdırmış olurlar. Biz də reportajımızı bu maraqlı oyundan sona çatdırırıq. Oyun boyunca sizlə mən edib şəxsinə Seyidər Hüseyinli. Növbəti maçlarda görüşmək üzrə.